Salam dəyərli izləyicilər. Hər birinizə gözəl, uğurlu, bol ruzlu, bərəkətli bir gün arzu edirəm. Ruzu bərəkət demişkən, bugün mən sizin üçün çörək pişirmək istəyirəm. Bunun üçün ilk öncə mayanı ıslağa qoyaq. İsti ilıq su götürmüşəm. 1 çay qaşığı, mən 3 kilo undan xəmir yoğuracağam. 1 çay qaşığı maya yetərlidir. Baxın, bu qədər. Bunu qarışdırırıq. Əlbəttə ki, biraz şəkər tozu. Çox az bu mayanın tez gəlməsinə bizə kömək eləyəcək. Bu burada şişsin, hazır olsun. İndi biz unumuzu ələyək. Mən tiyanımı yumuşam, qurulamışam. Mütləq qurulamaq lazımdır. Ona görə ki, unu ələyəndə çökməsin. 6 yaş olanda un çökür. Unumuzu ələyək. Unu ələmək ona görə lazımdır ki, içini təmizləməkdən ötürü yox təkcə. Baxın, unu ələyərkən un hava ilə qarışır. Onda xəmirimiz yumuşaq alınır. Mən artıq unumu eləmişəm. Bax, belə hovuz kimi açdım içini. 3 kilo una 2 xörək qaşığı duz var burada. Bismillah. Duz. Mayamı göstərmək istəyirəm. Baxın, necə şişib. Mayanı buradan yenə balaca bir yer açam. Hələ ki, bax, burada tökdüm mayanı. İndi suyu əlavə eləyək, xəmirimizi başlayaq yoğurmağa. Suyumuz da yenə necə mayanı qoyanda isti ilıq eləmişdik. Xəmir üçün də həmin sudandır, isti ilıq. Qaynar olsa xəmirimiz qabarmaz, pis olar. Bismillahirrahmanirrahim. Bərk xəmir yoğuracağıq, onu qeyd edeyim ki. Sonra əsas məsələ xəmiri yaxşı həlləməkdədir ki, xəmir yoğurandan sonra çörəyimiz yaxşı olsun, yumuşaq olsun. Analarımız, nənələrimiz həmişə deyirdilər ki, təknədə çörək olanda o evin ruzu bərəkəti bol olar. Çörək evin ruzu bərəkətidir. Bir qədərini yoğurdum. Künclərdə qalan unu yenə su əlavə edirik. Bu qədər bəsdir. Sonra hamısını bir-birinə qarışdırıb yaxşıca həlləyəcəm. Ev çörəyinin yerini heç nə vermir. Sağlıqlı, mədəmiz də rahat olur. Mayadan çox istifadə eləmirik. Suyumuz təmiz. Bişməsi çox gürxod da eləmirik ki, içi yaxşı bişsin. Əsas məsələ xəmiri yaxşıca hərləyək. Xəmirimizi yaxşıca hərləyək.
Belə də eləmək olar. Bu az xəmirdir. Amma çox yoğursanız əlbəttə ki, belə eləmək olmaz. Bax, burada əlimizin dabanı ilə yaxşı yoğururuq. Həmişə deyirəm, xəmirdə əsas iş onun yaxşı yoğurulmasıdır. Belə eləyirik. Əlimizi ara-ara suya vururuq ki, yaxşı olsun. Bir də ki, bax belə çox xəmiri o birisi cür həlləmək olmaz. Yəni başa çıxarmaq olmaz. Əlimizin bax bu hissəsi ilə, barmaqlarımızı belə tuturuq, bu hissəsi ilə çox yaxşı yoğurulur. Əgər sizin xəmiriniz ola bilər biraz boşalınıbsa, heç narahat olmayın. Un əlavə eləyin. Ola bilər ki, ilk dəfə yoğuranda düzgün ayarlaya bilməyəsiniz. Düzdür, biraz zəhmətlidir xəmir yoğurmaq, çörək pişirmək. Amma sağlıqlıdır. Mən artıq xəmirimi yoğurdum, yaxşıca həllədim. İndi üstünü süfrə ilə örtüb qoyacağım, acısın. Bunu da deyək, mən getdim, sən gəl. Qoy xəmirim tez acısın. Dəyərli izləyicilər, mənim xəmirim artıq görürsünüz şişib. İndi mən onu bir dəfədə yoğuracağım ki, içindəki karbon qazı çıxsın. Yəqin ki, səsi eşidirsiniz. Xəmirim, baxın, çox yaxşı gəlib. Bilirsiniz, mən mayanı az vurdum. Artıq 3 saatdır. Ona görə biraz çox gözləmək lazım gəlir. 3 saat ərzində xəmirim özünə gəldi. Qoy karbon qazını bunun içinə yaxşı-yaxşı çıxardaq. Bunun üstünü örtüm, gedim qazımı yandırım. Ki yavaş-yavaş qazım issinsin ki, çörəklərim yaxşı pişsin. İndi bunun belə yatmağına baxmayın. Artıq özünü tutub tez gələcək. Bu qədər, bəsdir. Mən artıq qazımı yandırdım. Baxın, bu xodda. İndi qazı mən həmişə əvvəldən yandırıram ki, qoy, biraz xodunu azaldım. Haradasa bir 30 dəqiqə, 40 dəqiqə əvvəli yandırıram qazı. Onda çörəklər çox yaxşı hazır olur. Bilirsiniz, indi ancaq altını yandırmışam, üstü isə elektrikləndir. Qızardan vaxtı üstünü də yandıracağım. İndi hələlik ancaq qazı yandırdım. Mən artıq kündələrimi tutmuşam. Deməli, mənim 6 böyük kündəm oldu. 5 dənə də baxın, balaca kündə tutmuşam. Biz balaca olanda anam bizi üçün təndirdə həmişə hərəmizin adına bax belə balaca kündələr tutardı. Balaca çörəklər bişirərdi. Çox xoşumuz gələrdi. Məktəb yaşında uşağınız varsa, bax bu çörəklər çox yaxşı olur. Onun arasına nəsə bir yemək, pendir və yaxud kotlet, nə bilim, kalbasa, nə istəsəniz qoyub evladınıza məktəbə qoymaq üçün sağlıqlı bir qida. İndi kündələrimiz biraz özünə gəlsin, pişirmə prosesinə başlayaq. Bu vaxt ərzində mən gedim üzünə çəkəcəyim yumurtaları hazırlayım. Qara çörək də vuracağım üstünə. O vaxtacan kündələr biraz da özünə gəlsin. İndi biz çörəyin üstü üçün yumurtalarımızı qıraq. Yumurta kırdım mən. Yaxşıca çalaq. Bu arada burada mənim çörək otum var. Çok yok, çok miktarda yok. Biraz
Her çöreğin üzerine vuracağım. Bilirsiniz çok xeyirlidir qara çörək. Mən listimi, qazın listini artıq bir dəfə qızdırdım. Üstünə biraz un səpdim. Onu atdım təzədən. İndi un səpmişəm. Baxın, kündəmizi də heç taxtanın üstündə yox. Əlimdəcə böyüdürəm belə. Artıq hazırdır. Belə qoyduk. İndi yumurtasını bu qədər bəs. Əlimdən belə izlər çəkirəm. Sonra bıçaq vurmaq lazım olmur doğrayanda. Rahat bu izlərlə əlində bölürsən. Biraz da çəngəllə deşiklər açdıq üstündə. Çox yox. Azacıq çörək otu. Bax, bu qədər bəsdir. İndi qoyaq pişsin. Baxın, qoyduq. Buna üstünü vamxodda yandırıram. İndi bu şişdikdən sonra bu üstünün xodunu axıracağını verəcəm ki, qızarsın. Amma hələ ki lazım deyil. Çünki çörəyin altı, içi yaxşı bişsin. Bizim çörəyimiz görürsünüz artıq qızarıb. İndi mən bunu götürüm. Bu qayda ilə çörəklərimi bir-bir bişirəcəm. Mənim birinci çörəyim, baxın, çox gözəl bişib. İndi ikinci çörəyimi bişirməyə başlayayım. Bu qayda ilə biz çörəklərimizin hamısını bişiririk. Biraz gec başa gəlir. Çünki çox guru xodda eləməmişəm qazımı ki, çörəyin içi necə təndirdə dəmlə bişir, o qayda ilə bişsin. Biraz qara çörəyi də vuraq. Çox gözəl olur. Ev çörəyinin yerini heç nə vermir. Mən artıq sizi yormayım. Çörəklərimi bu qayda ilə bişirim. Axırda yenə görüşərik. Biz artıq çörəklərimizi bişirib qurtardıq. İndi balaca kündələrimiz qalıb. Hamburger çörəklərimiz. Onların da üzünü yaxşıca yumurtalayaq. Qara çörəyimizi də vuraq. Yəni ki, çörək otu. Bolca eləyəcəm bu. Hamburger çörəyi kimi olsun. Boblərdə çörək otunu az vurmuşdum. Bunlara biraz çox koydum. İndi çəngəllə, çox yox, hərəsini 4 yerdən qoyaq, pişsin. Əzizlərim, mən artıq çörəklərimi bişirib qurtardım. Baxın, bütün çörəklərim hazır. Balaca hamburger çörəklərim də çox şirin alınır. İstəyirəm gələn videoların birində daha doğrusu sizin üçün kəpəkli unla çörək bişirim.
Həmin çörəyi bişirərkən mayanı özüm ev şəraitində hazırlayacağam. Biz ona balatı deyirik. Bu qədər. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Sağ olun.